Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Bari'l halayiki ecmaîn. Bâis'il enbiyâi vel mürselîn. Vessalatu vesselam ala seyyidina ve nebiyyina ve tabibi kulubina ve şefi zunubina Ebul Kasım Muhammed. Allahümme salli ala Muhammed ve âli Muhammed. Ve ala âlihi l-tayyibine l-mutahharine mutahharin ve lanetu daime ala a'daihim ve gasibi hukukihim ve gatili nüfusihim ve münkeri fezailim ecmeyin. أما بعد قال الحكيم في كتابه الكريم فتلقى آدم من ربه كلمات فتاب عليه إنه هو التواب الرحيم صدق الله العلي العظيم حسين اي روحي با ايمان سلام olsun sana حسين اي روحي با ايمان سلام olsun sana Çöyne-i pirahen-i Kur'an selam olsun sana. Sefeşke tüzülenler sana kurban yaralı. Eli elden üzülenler sana kurban yaralı. Kudaya Aşura'nın günü Zehra balasının yasına gelmeye mene icazı verdi ve öyle sana teşekkür ederim. Hadis de var. Ağa buyurur innemâ şi'etunâ yefrahûne li ferahinâ ve yehzunûne li hüznünâ. Bizim şiyelerimiz bizim sevinçli günlerimizde sevinirler. Bizim gemli günlerimizde gemlenirler. Soruştu İmam-ı Sadık'tan ki siz şiyelerinizi tanıyorsunuz. Aha buyurdu at bağat tanıyoruz. Dünyanın harasında olsalar tanıyoruz. Ve hemşe de tanımışız. Ravi der İmam-ı Sen Ağa hakimiyetten ceden de onda ki karar oldu tehvil vere hakimiyeti. Hakimiyet Bəni Üməyyənin əlinə düşdü. Maviyənin əlinə düşdü. Ağa Darül İmarəni tərk eləyəndə bunlara aid əşyaları çıxardırdılar özlərinlə. Özlərinə aid əşyaları hakimiyyət binasından aparırdılar. Gördüm bir dənə dəvəni, yüklü bir dəvəni İmam Həsən şəxsən əli ilə tutub aparır. O birisi yükləri də, o birisi yük dəvələrində başqaları çəkirdi. Fikirləşdim görəsən İmam Həsənin şəxsən tutduğu dəvədən nə yük var, nə əhəmiyyətli yük var ki, xidmətçilər, orduda olanlar, ətrafında, mühafizəçilər, onlar yox şəxsən özü dartır onu. Görəsən onun yükü nədən ibarətdir? Getdim, yaxınlaşdım, dedim, ya İbn-i Rəsulullah. Dedi, bəli. Bu dəvənin yükü nədir? A, dedi, mənə filan kəs, bu bizim şiələrimizin adıdır. Biz hard olsuq, bunu özümüzlə çəkəriyor. Bugün Əhl-i Beytin matəm günüdür. Hüzurunuzda oxuduğum ayə, Bəqərə suresinin 37-ci ayəsidir.
Orada bir dene Allah velisinin mütealallah hadisesi nəql edilir. Kimin? Həzrəti Adəmin. Hamız bilirsiniz Həzrəti Adəm. Onda çox behiştin buğdasını yedi. Behiştdən xaric oldu. Allah ona demişdi, qul nəhbitu. Düşün. O düşün, o behiş deyilən yer elə yer kürəsindeydi. Yer kürəsindeydi. Amma ben niyə Allah düşün demişdi? Yəni gözümüzdən düşün. Adəm nicəran idi, ağlayırdı. 40 il dayanmadan gözyaşı tökdü. Buna görə yox ki, o behişdən çıxıb. Buna görə ki, Allahın gözündən düşüb. 40 il bağladı göydə mələklər alın ağlaşdılar. 40 il mələklər dedilər ilahi. Bunu bağışla. Rəbbim dedi, bağışlanılmağın yolunu bilmir. Cəbrail dedi, ilahi izin verirsen mən ona yolunu öyrədim. 40 ildir bu adam ağlayır. Allah izin verdi. Huzurunuzda oxuduğum bu ayədə deyir, fətələq qadəmi min Rəbbi, kəlimatim fətəbə həlik. Adəm Rəbbindən bəzi kəlmələri əldə elədi və onun sayəsində tövbə elədi. Və ona xatir Allah ona qayıdış elədi. Tövbəsini qəbul elədi. İnnehu vət-təvvabur rəhim. Həqiqətən Allah tövbələri qəbul edən bağışlayandır. Bilirsiniz, Cəbrail ona nə öyrətdi? Cəbrail gəldi, dedi, Adəm, 40 ildir gözyaşı tökürsən. Bu kəlmələr ki, Allah deyir, kəlmələr öyrəndi sayəsində tövbədi. Dedi, Adəm, 40 ildir gözyaşı tökürsən, 40 min ildə indən belə gözyaşı tökürsən, o faydası oldu. Sən gərə dərgaha bir andı verəsən ki, keçilməzdir. Dedi, nə and verməliyəm? Dedi, gələ deyəsən, ilahı. Və Muhammedin və Aliyin və Fatimətə və Xəsəni və Hüseyin. Dedi, Adəm, gələ deyəsən, ilahı. Sənə and verirəm Muhammedə, Aliyə, Fatimiyə, Həsənə və Hüseyinə məni bağışdı. Adəm dedi, bu mu? Dedi, bəli. Adəm Rəbbinə bunu and verdi. Fəta bəli, Allah onu bağışladı. Elə ki, Cəbrail ona xəbər verdi ki, Adəm, sənin Rəbbin səni bağışladı. Sevindirdi onu, istedi, ayrılıb gedə. İndi Adəm dedi, Cəbrail, bir an səbr elə. Dayandı. Dedi, nə istəyirsən? Dedi Cəbrail, o atları ki dedin ha, o axırıncı adı deyəndə ürəyim sıxıldı, onun sirri nədir? Cəbrail dedi Adəm, o axırıncı ad, Allahı sevən qəlbin hamısını sıxan addı. O Hüseyindir, sənin balalarındandır. Allah yanında uca məqamı olan Hüseyindir. Allahın ondan razı, onun Allahdan razı olduğu Hüseyindir. Qur'an-ı Kerimdə bu ayələr ki var. Ya əyyətuhən nəfsul mutməinnə ericəyə ilə Rəbbik radiyyətən mərziyyə fətxuli fi ibadi vədxuli cənnəti. Hədisdə var bunun ən ali mistaqı, nümunəsi İmam Hüseyin ağadır.
ayedir ya eyyetühen nefsül mutmeinne. Ey aram kalbin sahibi, erce-i ila Rabbik, qayd Rabbüe tərəf, raziyyətən mərziyyə, o səndən razıdır, sən ondan razısan. Ondan sonra xitab, birbaşa Allah belədir, fəthuli fi ibadi, mənim xüsusi bəndələrimin cərcəsinə, zümrəsinə daxil ol, vədxuli cənnəti, mənim cənnətimə daxil ol. Bu ayəni göylərdə mələklər Kərbəlada İmam Hüseyn ağanın axır ləhzələrində mələklər göylərdə bunu xorla oxuyurdular. 10 gündür burada ziyarət aşurada Rəbbüə deyirsən Allahümme cəlni indəkə vəcihən bil Hüseyn əleyhissəlam fit dünya vəl ahirə büyün dedin mənası budu ilahi məni dünyada da ahirətdə də Hüseynə xatir öz yanında aburru elə abruməndə elə mənə bir sima ver. Niye Rəbbüə deyirsən Hüseynə xatir məni abruməndə elə? Aburru adam bir yerə daxil olanda dünya və ahirət budur. Aburru adam bir yerə daxil olanda ona abrına görə rəftar edirlər. İstəyir desin ilahi, mənim o simam yoxdur, biz bunu deyirik. Mənim o simam yoxdur, mən məhşərə daxil olanda məni bir abrım ola ona görə rəftar eləyəsən mənim. Hüseynə xatir məndən abırlarla rəftar eləyəcəyin kimi rəftar elə. Məni Hüseyn İbni Əlinin şiəsi kimi məhşərə daxil elə. Ayətullahül Üzma Mərəşi Nəcəfi mərzə təqlid olub. Mən üzüm onu ziyarət eləmişdim. Burada onu ziyarət eləyən qardaşlardan da var burada indi. Mərzə təqlid idi. Allah ona rəhmət eləsin. Onda ki bu müştəhid mərzə təqlid qəbri qumda ziyarətgahdır. 60 il gecə namazın Həzrəti Məsumənin hərəmində qılıb, sübh namazında da orada imam cəmaat olub. Belə bir adamdır. Bu xəstələndi ömrünün axırında. Bunu apardılar Tehranda, balnicada, xəstəxanada yataqdadır. Bunun oğlu Seyid Məhmud Mərəşi Nəcəfi deyir, bu kişinin halı elə də pis idi. Bir az da günbə-gündə bir irəlləş var idi. Bir gün gəldilər məni, mən ki bunun palatada xidmətində idim, gəldilər məni çağırdı, tibb bacısı məni çağırdı ki, doktor sizi görmək istəyir. Biz də sevinirik ki, günbə-gün bu kişinin halı yaxşılaşır. Getdim baş həkimin otağına. Getdim, gördüm bu kişinin indi analizlərin cavabı, şəkillər, zatlar hamısı önündə. Baxdı mənə, dedi, Seyid Məhmud Mərəşi. Dedim, bəli. Dedi, mən bunları sizə demək məcburiyyətindəyəm. Ayətullah Mərəşi Nəcəfi bir neçə günün qonağıdır. Vəziyyət tam pisdir. Deyir, biz də ümidvar olmuşuq ki, kişi günbə-gün yaxşılaşır bu müştəhid. Orada deyir, mənə ağlamaq tutdu, biraz ağladım. Ondan sonra indi gəlmişəm, koridorda palataya girmək istəyirəm. Fikirləşirəm, indi girəcəm, bu kişini görəcəm, birdən yenə mənə ağlamaq tutar. Koridorda istəyirəm, biraz özümə gələm. Birdən də içərdən gəldilər, dedilər, aha səni çağırır. Tez mən deyir, əl üzümü yudum, girdim palataya. Girdim palataya. Ayətullah Mərəşi Nəcəfi ki, atam idi. Mənə dedi, Seyid Mahmud. Dedim, bəli. Dedi, doktor, dedi, Mərəşi Nəcəfi ölür.
Bunu deyəndə məni ağlamaq tutdu. Mənə dedi dayan, bu ağlamağı yığışdır. İndi sözə qulaq as. İndi vəsiyyətlərimə qulaq as. Dedim, ha, işidirəm sən. Dedi, Seyid Məhmud, evdə mənim əşyalarımın içində bir dənə qara köynək var. Mən onu hər il məhərrəmlikdə İmam Hüseyin ağanın Cəddi Hüseynin müsibətində məhərrəm səfər ayında giyirdim. Mən öləndən sonra elə ki məni yuduz, gətir o köynəyi bük mənim üzümə başıma. Dedim, ama niyə? Bilirsiniz də ağ kəfənə bükürlər insanı. Ahirət evinə yol atsan. Dedi Seyid Məhmud, istəmirəm ahirətə üzümün qarası ilə gedəm. İstəyirəm üzümdə İmam Hüseyin qarası ola, bəlkə mənə fayda olur. İstəyirəm Rəbbimin huzuruna üzümdə İmam Hüseynin matəm əlaməti ilə gedəm. Sahida, bükmə məni ayə yazılmış kəfənə. Neyniyər ayə günah ilə bələnmiş bədənə. Başıma bağla Hüseynin qarasın bəsli mənə. Ümidim var şəbi əvvəl ağam imdadə gələ. Oğlunun hörmətinə Həzrəti Zəhra da gələ. O gün ki Həzrəti İbrahim Kərbəla səhnəsindən keçirdi. Birdən at hürçdü. Həzrəti İbrahimi saldı üstündən yerə. Həzrəti İbrahim düşdü, baş yarılıb, tez dizə oturdu, başın qaldırdı uca Rəbbinin dərgahına. Dedi, ilahi, bir qüsur mu məndən baş verib? Sənin heç işin hikmətsizdir. Bir qüsur mu baş verib məndən? Nida gəldi, yox İbrahim, səndən heç bir qüsur baş vermir. Sadəcə istəmədiyi burdan beləsinə keçəsən. Burdan keçən dostlarımız bura çatanda qəmlənibilər. İstədim sən də bir nicaranlıq yaşayasan. Dedi, niyə? Dedi, bura Hüseyin İbni Əlinin məqdəlidir. O yerdir ki, burada Hüseyin İbni Əlini qətl eləyərlər. Ondan sonra İbrahim dedi, ilahi, necə olar onun cəryanı, hadisəsi necə olar? Allah ona nəql elədi, Həzrəti İbrahim göz yaşı tökdü. Ondan sonra gözünün yaşı quruyandan sonra dedi, ilahi, bə bunun qatili kimdir bu cür ki deyirsən, bunu belə qətl eləyərlər, belə boynun arxadan kəsərlər, bə bunun qatili kimdir? Rəbbim dedi, onun qatili Yezid-di. Dörd yol Həzrəti İbrahim orada Yezidə lənət oxudu. Nəql olunub, onda ki, Həzrəti Nuh gəmini düzəldirdi. O gəminin Allah dedi, bizim əmrimizlə və bizim gözümüzün qabağında düzəldi. Elə ki, cəminin təkmilləşmə işi gedir, Cəbrail əlində 5 dənə mismar gətirdi, təhvil verdi Həzrəti Nuh əleyhissalam. Dedi, Nuh, Rəbbim deyir, bu mismarları cəmiyə vursun. Dedi, bunun özəlliyi nədir? Dedi, özəlliyi üzərindəki adlardır. Həzrəti Nuh baxdı, gördü, birində Allah Rəsulunun adı yazıb. Birində Əmir Əl-Mümininin adı yazılıb. Birində Siddiqi Tahirənin adı yazılıb. Birində Həzrət Həsənin adı yazılıb. Birində Həzrət Hüseynin adı yazılıb. Dedi, bunlar kimdir? Dedi, onlar Əvliyaullahdır. Ondan sonra bir dənə bunların hadisəsini danışdı. Tanuh bunlara gözyaşı tökdü. Cəmi hərəkət elədi. Bir müddətdən sonra Nuh gəmisi aramış gəmisi idi. Quran deyir, dağ boyda dalğaların arasından sakit bu gəmi keçirdi.
Gəmi bir yerə çatanda təlatümə düşdü. Ondakı dalğaların təlatümü var idi, Nuh gəmisi çox rahat gedirdi. Amma bir yerə çatdılar, Nuh gəmisi təlatümsüz bir yerdə titrəyişə düşdü. Hamı nicəran oldu. Həzrəti Nuh dedi, ilahi, biz o təlatümlərdən keçmişik, bu gəmi dəbərməyib. Bu gəmini bücünləri dəbərdib nicəran eləyən nədir? Allah dedi, Nuh, bu saat dəqiqən o yerdə süz ki, suyun altında o torpaq Hüseyn İbni Əli məqdəlidir. O Hüseyn ki, Cəbrail sənə mismarları gətirəndə ağlamışdın, bax, onun məqdəli buradır. İstəmədi buradan belə keçəsən. Bir gün Həzrəti İsmailin çobanı Həzrəti İsmailə dedi, İsmail, dedi, bəli. Dedi, o yerə tərəf ki, biz qoyunları aparırdılar, qoyunları otlağa, otara otara seyir verirdilər. Dedi, İsmail, biz bir yerdə dayanmışıq, oturaq eləmişik, su da var. Yaxşı da nəhridir. Amma qoyunları aparırıq, oradan su içmirlər. Həzrəti İsmail dedi, necə olur, yəni susuz qoyun necə su içməzmiş? Dedi, mən sənə düzün deyirəm, indi özün bilərsin. Həzrəti İsmail durdu, getdi ora ki, görün bu, necə yəni çoban istəyir qoyunları hara apara deyir, burada nə cür aparmaq istəyir, necə qoyun su içməzmiş axı? Gəldi, özü qoyunları qatdı qabağına, gətirdi o suyun qırağı. Nə qəd elədi, gördü bunlar su içmir. Bildi, burada bir hikmət gəlmək olmuş olaq. Dedi, ilahi, nədir bunun hikməti bu qoyunlar su içmir? Allah dedi, İsmail, sən Allahın rəsulusan. Soruş Allahın heyvanlarından sənə desinlər. Üzün tutdu, dedi, Allahın heyvanları. Rəbbimin namına deyin, görün burada nə var ki, siz buradan su içmirsiniz. Dedilər, İsmail, bu su qəmli sudur. Biz bu qəmli sudan içə bilmirik. Bu sudan qəmli insanlar bu suyun kənarında susuz şəhid olublar. O da biz bu sudan içə bilmirik. Allah övliyaları Kərbəlaya çatanda hamı nicəran olublar. Hamı ora çatanda qəlbinin sıxıntısını yaşayıb. Bugün belə bir ağanın matəmidir. O ki, ona Adəm ağladı, o ki, ona Nuh ağladı, o ki, ona İbrahim ağladı, Musa-i Kəlim ağladı, İsa-i Məsih ağladı, Əmir əl-müminin hay-hayla ağladı. Sıffin döyüşünə gedirdilər. Ordu komitanı komandiri şəxsən Əli ibn Əbi Talib. Ordu başında şəxsən müsəlmanların rəhbəri Allahın vəlisi Əli ibn Əbi Talib. Ordu bir düzənlə gedir. Gəldilər bir yerə çatanda gördülər Əli ibn Əbi Talib. Atdan düşdü, oturdu yerə, üzün qoydu yerə, başladı ağlamağa. Allahın aslanı Əli ibn Əbi Talibin tökdüyü bu göz yaşı hamını nigaran elədi. Bu nə tərs, bu nə cür ağlamaq. Dedilər, ya Əli, nədən ağlayırsan? Dedi, niyə ağlamayım? Bura mənim balalarımın qətlicahıdır, niyə ağlamayım? İmam Sadıq ağa bir gün oturmuşdu. Əhl-əyalı ilə xəbər gəldi ki, filankəsin oğlu olub. Görünür, yaxın adam imiş, hamı sevindi. İmam Sadıq ağa da sevindi, birdən ağa qəmləndi. Dedilər, ah, niyə qəmləndin?
dedilem tura fit dünya ümmün velidet gulamen feceriyet min illa ya Fatime. Dedi oğlu olup hiç olmadı ki birinin oğlu olanma gəmlən, ama benim anamın oğlu olan da gəmlənmişdi. Fəinnəha tələm səyüqtəl. Ona cora ki bilirdi ki səyüqtəl, o öldürüləcək, onu şəhid eləyəcəklər. Onu su kənarında susuz öldürəcəklər. Əzizlərim, bu gün Aşuranın günü. Bu gün Allah velilerinin biri birinin ardıca qətligahda zibh olunduğu gündür. Bütün şehitler ağır idi hadisəsi. O şehitlerin her birinin qəmi, qüssəsi, matəmi bir dünya ağırlığında bir matəm idi. Amma o şehit anaları bütün balalarının şehadetinde bir xüsusi aramlıq göstərirdilər. Mətanətlə rəftar edirdilər. Həzrəti Zeynəb çox şücaətlə Əlinin qızı Əli kimi özünə aparırdı. Amma bir dənə yerdə Zeynəb sarsıldı. O bilirsən ardıydı. Rivayətdə var, Fatime-i Zəhra dünyadan gedəməmiş. Həzrəti Zeynəb kiçik qız idi. Ona bir dənə köynə verdi. Dedi Zeynəb, bunu qardaşın Hüseyn üçün toxumuşam. Bunu Kərbəlada əyninə salacaq. Zeynəb, o zaman acan ki, bu köynə Hüseynin əynindədir, ondan nigaran ol. Amma Hasan səndən bu köynəyi istəsə, bilərsən day axırıncı görüşündür, onda mənim əvəzimdə boğazından öpərsən. Zeynəb Kərbəlada hamı şəhid olurdu, İmam Hüseyn gedirdi, o düşmənlərin içindən cənazələri götürüb gətirirdi, Zeynəb Hüseyndən nigaran idi. Tamam arxayınlığı anasının sözünü idi. Bilirdi o köynə məhdəd. Nəql olunub hadisələrin axırında İmam Hüseyn ağa gəldi, Zeynəb şəhid anaları ilə onları sakitləşdirir. Gəldi, çağırdı Həzrəti Zeynəbi xeymənin dalına. Həzrəti Zeynəb gəldi, bəli sənə qurban olum Hüseyn, əmrün nədir? Dedi Zeynəb, nənəm sənə bir köynək əmanət verib, gətir onu vermə. Ravi deyir, biz onda gördük xanım Zeynəb başladı titrəməyə. Dedi Hüseyn, sənə nənəm qurban, balalarımı qorxutma qardaş. Əlin qoydu Həzrəti Zeynəbin sinəsinə, dedi Zeynəb, şeytan səbri əlindən almasın. Bu bizim Rəbbimizlə bəla məkanında əhd-i peymanımızdır Zeynəb. Bu bizə cəddimizin xəbər verdiyi hadisədir Zeynəb. Şeytan səbri əlindən almasın. Xanım gətirdi, o köynəyi verdi İmam Hüseyn ağaya və İmam Hüseyn ağanın boğazından öpdü. İmam Hüseyn gedib meydana döyüşür. Çox şəhamətlə də döyüşdü. Çox şücaətlə də döyüşdü. Bacıdır, nigaran. O qədə İmam Hüseyni mühasirə alıblar. İstəyir görsün qardaşı. Gəh o təpiyə qaçır. Gəh bu təpiyə qaçır ki, hündürdən görsün. Kərbəlaya gedənlər görüblər, orada yer var adı Təlli Zeynəbiyyədir. Yəni Zeynəbin qaçıb üstünə çıxıb qardaş üçün baxdığı təpə. İmam Hüseyn də bilir bir nigaran bacını qoymuşam axı xeymədə. Nəql eləyirlər Zeynəb cah qaçır, cah girir xeymələrə, şəhidlərin anasının yanına.
İmam Hüseyin bunların nicaransılığını bilir. Xeymədə Allah Resulunun dudumanının, öz kızlarının, bacısının nicaranlığını bilir. Bilirsiniz onları nicaransılıqdan çıxartmaq üçün ağa ne inirdi? Ağa tez-tez döyüşə döyüşdə fəryad elirdi. Allahu Ekber. Həm Allahın ucadın xatırlayırdı. Həm istəyirdi xeymələrdə Zeynəb və bala qızları işitsin, bilsin hələ Hüseyin sağdır. Bunlar da xeymələrdə nəfəslərin tutublar ki, İmam Hüseynin səsini işitsinlər, hamı gözdə qulaqda. Amma birdən gördülər, qılın səsi gəlir. Qalxan səsi gəlir, amma day təkbir səsi gəlmir. İmam Hüseynin day Allahu Ekber səsi gəlmir. Onda day Zeynəb özün saxlayanmədi, qaçdı qətlicaha. O zaman çatdı ki, gördü Şimir. Şimir xəncəri qoyub İmam Hüseynin boğazına, dedi Şimir, kəsmə qardaş başın, bacı baxa baxa. Ələ lənətullah ələl qovmi zalimin, əsəyələmullezina, əyyəmun qələbin yəngəlibun.